Salam, mən Milqammayam. Bəziləriniz məni rəngimdən, bəziləriniz isə o məşhur ağrımdan tanıyırsınız. Amma gəlin, yaxından tanış olaq. Mən nəyə qadirəm? Sinirlərin təmirçisiyəm, belin tutulub. Boynun ağrıyır. Ayaqların keyiyir. Mən gəldim. B vitamini bombasıyam. B1, B6 və B12 ilə sinir sistemini ayağa qaldırıram. Ağrı kəsiciyəm. Tərkibimdəki lidokainlə o kəskin ağrıları söndürürəm. Kimlər məndən uzaq durmalıdır? Ürəyi zəif olanlar. Balaca qəhrəmanlar. Uşaqlar üçün biraz ağır gələrəm. Gələcək analar, hamiləlikdə mənə icazə yoxdur. Allergiyası olanlar, xüsusilə lidokainə qarşı həssaslıq varsa, ehtiyatlı olmalısan. Qızıl qayda, məni sevmək olar, amma həkimin icazəsi olmadan yox. Hər belim ağrıyır deyənə məni vurma. Məni elə belə hər yerə vurmaq olmaz. Mən biraz kaprizliyəm, yalnız əzələ daxilinə, məni damara vurmağı ağlından belə keçirmə. Mən birbaşa sağ əzələsinə, budun yuxarı hissəsinə, dərinin dərinliyinə vurulmalıyam. Yavaş-yavaş, tələsməyi sevmirəm. Ağrılı olmayan deyə məni vuran şəxs çox astaca və səbirlə yeritməlidir. Məni dinlədiyiniz üçün çox təşəkkür edirəm.